Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Salam hörmətli tamaşaçılar və əziz tələbələr. Hər birinizi Azərbaycan xalqının milli bayramı olan Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm. Sizlərə can sağlığı, uzun ömür, xoşbəxtlər arzulayıram. Bugün biz sizinlə fərqli formada, lakin maraqlı formatda görüşə gəlmişik. Məlumdur ki, Çindən başlayaraq artıq dünyanı zənginə almış dəhşətli koronavirus pandemiyası bizim ölkəmiz üçün də təhlükəli həddə gəlib çatmışdır. Bunun üçün də Azərbaycan Respublikası Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın qərarı ilə bir çox təşkilatlarda karantin və izolyasiya qadağaları elan olunmuşdur. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev öz çıxışlarında dəfələrlə ölkə əhalisini bu bəladan birlikdə qurtulmağa səsləyərək vətəndaşları maksimum diqqətli olmasını tövsiyə etibdir. Birinci Vitse Prezident Mehriban Xanım Əliyevə bu dəhşətli pandemiyadan bircə xilas olmaq üçün xalqa müraciət edərək xalqı bircə mübarizəyə çağırmışdır. Məlumdur ki, koronavirusun geniş yayılmasının qarşısını alması üçün Təhsil Nazirliyinin tabeliyində fəaliyyət göstərən bütün orta və ali təhsil müəssisələrində, kolleclərdə, peşə məktəblərində və bağçalarda tədris və təlim tərbiyə işləri dayandırılmışdır. Bunun üçün də onlayn və distant tədrisin üstünlüyü önəmli dərəcədə yüksəlmiş və cəmiyyət tərəfində bu sahəyə xüsusi diqqət və maraq artmışdır. Bu tərəfləri nəzərə alaraq Təhsil Nazirliyi Mədəniyyət kanalı ilə birgə dərs vaxtı adlı veriliş hazırlayaraq orta məktəb şagirdlərinə təqdim etmişdir. Artıq bu dərslər cəmiyyətdə böyük təqdir olunaraq geniş tamaşaçı kütləsi qazanmışdır. Ölkədə fəaliyyət göstərən ali təhsil müəssisələrinin bir çoxu da bu sahədə onlayn və məsafədən idarə edilən təhsil formasından istifadə edərək tələbələrin dərslərdən geri qalmamalarının qarşısını alırlar. Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının müəllimləri də tələbələrə internet və sosial şəbəkə, mobil telefon vasitəsilə əlaqə saxlayaraq onlara dərsləri başa salır, əlavə olaraq elektron dərslər, hazır video materiallar ötürərək mənimsəmə prosesində yardımcı olurlar. Lakin etiraf etmək lazımdır ki, bu sahədə onlayn və məsafədən təqdim olunan dərs nümunələrinə ciddi ehtiyac duyulmaqdadır. Çünki tələbə müəllimin canlı mühazirəsini dinlədikdən sonra o fənnin seminarlarına daha rahat hazırlaşa bilir. Buna görə də bu sahədəki boşluqları aradan qaldırmaq üçün regionun güclü maddi texniki imkanlara və peşəkar kadrlarına malik olan Qafqaz Televiziyasının rəhbərliyinə müraciət edərək zəruri istəklərimizi bildirdik. Qarşı tərəf təkliflərimizi böyük məmnunluq hissi ilə qəbul etdi və bütün imkanlardan sərbəst şəkildə yararlanaraq filialın müəllimlərinin dərsləri telemühazirə adlı verilişlə televiziya kanalında yayımlayacaqlarına razılıq verdilər. Buna görə də bugündən etibaran müxtəlif fənlər üzrə telemühazirə dərslərinin verilişində ADEPO-nun Quba filialının müəllimləri hazırladıkları mühazirələri televiziya vasitəsilə təqdim edəcəklər. Mən bu fürsəti bizə yaratdığına görə Qafqaz Televiziyasının rəhbərliyinə xüsus olaraq Eltan Qədimbəliyə təşəkkürü və minnətdarlığımızı bildirirəm kollektivimiz adından. Əziz tamaşaçılar, bu layihənin ilk dəfə həyata keçirildiyini və müəllimlərimizin sinif auditoriyalarından çıxaraq ilk dəfə geniş tamaşaçı auditoriyası olan televiziya kameralar qarşısında çıxış etməsi onlar üçün biraz həyəcan, biraz kompleks, biraz sıxıntı isə yarada biləcəyindən onların çıxışında baş verə biləcək nöqsan və qüsurları da görə biləcəksiniz. Belə hallar olacağı təqdirdə buna təbii yanaşmanızı və nöqsan və qüsurlarımızın düzəldilməsində bizə kömək edəcək insanlarımıza öncədən təşəkkürümüzü bildirirəm. Beləliklə, bugündən etibaran Qafqaz TV-nin efirində telemühazirə verilişində ADEPO-nun Quba filialının müəllimlərinin tələbələr üçün hazırladıkları mühazirələrin təqdimatına start veririk. Hər birinizlə tezliklə görüşməyi arzu edirik. Sağ olun. Salam, əziz tələbələr.
Çoxdan da sizinlə görüşmürük. İndiki şəraitə uyğun olaraq biz dərslərimizi televiziya vasitəsilə sizə çatdırmaq qərarına gəldik və ümid edirik ki, bu dərslər siz üçün faydalı olacaq. Xatırlayırsınızsa, biz sizinlə əvvəlki mövzularda Azərbaycan dilinin tədrisi metodikası elmi haqqında danışmışdıq. Onun qanuna uyğunluqları haqqında, keçdiyi inkişaf tarixi yolu haqqında danışmışdıq. Bugün isə biz sizinlə növbəti mövzumuzu sizə növbəti mövzumuzu təqdim edəcəyik və mövzumuz müasir dövrdə Azərbaycan dili dərslərinə verilən başlıca tələblər və onların planlaşdırılması mərhələləri adlanır. Və biz bu mühazirədə aşağıdakı məsələləri nəzərdən keçirəcəyik. Azərbaycan dili dərslərində şagirdlərin ideya siyasi səviyyəsinin yüksəldilməsi, bilikləri müstəqil toplama, mənimsəmə və tətbiq etmə bacarıqlarının tərbiyə edilməsi, informasiya kommunikasiya bacarıqlarının formalaşdırılması, fən daxili və fənlər arası inteqrasiya, təlimdə şəxsiyyət yönümlülük, təlimdə şagird yönümlülük, təlimdə psixoloji dəstək, pedagoji kommunikativ texnologiyalardan istifadə və bir də planlaşdırma və onun mərhələləri haqqında. Və müasir dövrdə dərslərimiz çox fərqlidir, ənənəvi dərslərdən çox fərqlənir və belə ki, aşağıdakı xüsusiyyətləri ilə, bir, bugünkü dərs ənənəvi dərslərdən məqsədinə görə, ikincisi, məzmununa görə, üçüncüsü, təşkilatı metodiki tərəflərinə görə, dördüncüsü, strukturuna görə və beşincisi, şagirdlərin müstəqillik səviyyəsinə görə ənənəvi dərslərdən fərqlənir. Və bu da müasir dərslərə yeni tələblərin ortaya çıxmasına gətirib çıxarır. Baxaq görək, bu tələblər hansılardır? Müasir şagirdin tələblərini ödəmək üçün biz dərsi hansı səviyyədə, hansı tələblərə uyğun olaraq qurmalıyıq? Gəlin bir nəzərdən keçirək. Birinci tələb, deməli, pedagoji prosesin tamlığı, dərsin ideya siyasi səviyyəsinin yüksəldilməsi. İkincisi, elmilik prinsipini gözləməklə bilikləri müstəqil toplama, mənimsəmə və yaradıcı tətbiq etmə. Sonra şagirdlərdə informasiya məkanına müstəqil daxil olma imkanları, bacarıqları tərbiyə etmək, fən daxili və fənlər arası inteqrasiyaya nəzarət etmək və ondan başqa şəxsiyyət növlülük nəzərə alınmaqla şagirdlərdə idraki fəallığa nail olmaq. Növbəti prinsip, şagird yönlülük gözlənilməklə nişbinlik, humanistlik, tolerantlıq formalaşdırılması və yedinci tələb, stimullaşdırıcı psixoloji dəstəyin təmir olunması və nəhayət, pedagoji texnologiyalardan geri istifadə etmək. Əgər müəllim bugün şagirdinin qarşısında uğurlu bir nəticə qazanmaq istəyirsə, müasir tələblər bunu tələb edir ki, bu 6-7 tələbə əməl edəsiniz. Və biz bunu cədvəlləşdirmişik və bu məqsədlə biz həm də dərsimizi bugünkü mühazirəmizi elə bir şəkildə quracaq ki, siz sabahın 21-ci əsrin müəllimisiniz və öz dərslərinizi maraqlı qurmağı bacarmalısınız. Yalnız yazılı şəkildə yox, sxemlər, cədvəllərdən və s. vasitələrdən geniş istifadə etməklə şagirdlərdə maraq doğurmağı bacarmalısınız. Bu mənada biz də bunu bayaqlar dediyimiz prinsipləri bu şəkildə təqdim etmişik. Bəli, pedagoji prosesin tamlığı, biliklərin müstəqil toplama və tətbiq etmə və s. bu dediyimiz bayaqki qaydalar gördüyünüz kimi cədvəl şəklində özünü göstərir. Bəs bu qaydalar neyi tələb edir? Və müasir dərsin tələblərindən biri də budur ki, şagird özü müstəqil olaraq bilikləri toplayır, mənimsəyir və yaradıcı tətbiq edir. Və bu mənada da biz də tələbələrimizə, siz tələbələrimizə bunu tövsiyə edirik, amma bir ipucu da verəcəyik. Məsələn, pedagoji prosesin tamlığı, dərsin ideya siyasi səviyyəsinin yüksəldilməsi nəyi tələb edir? Şərti olaraq burada göstərmişik. Baxın, elə bu prinsipə uyğun olaraq sxemləri tərtib eləməyə çalışmışıq. Azərbaycan bayrağı, vətənpərvərlik. Birinci tələb, ideya siyasi səviyyənin yüksəldilməsində birinci vətənpərvərlik tələbidir ki, biz belə bayrağa sevgi, vətənə sevgini bu vasitə ilə də təbliğ edə bilərik. İkinci tələb, Azərbaycançılığı təbliğ eləmək. Yəni, birinci prinsip tələblərindən doğan məsələlərdir. Üçüncüsü, milli mənəvi dəyərlərə bağlılığı təbliğ etmək. Dördüncüsü, ümumbəşəri dəyərləri təbliğ etmək mənasında. Bu, mən məlum olaraq sizə bunu göstərirəm, bunu sizə bir nümunə verirəm, amma siz əslində bunların özünü geniş olaraq
araştıra bilirsiniz, özünüz bunu genişlendirə bilirsiniz ve verilen edebiyat esasında daha geniş təqdimatlar hazırlaya bilirsiniz. İkinci tələb, elmi prinsipi gözlənilmək, elmilik prinsipi gözlənilməklə şagirdlərdə müstəqil, biliklərin müstəqil toplama, mənimsəmə və tətbiq etmə bacarıqları formalaşdırma. Bu mənada, baxın, yenə də bir maraqlı etmək üçün bir beyin şəkli var burada. Çünki insanı insan eləyən onun düşüncəsidir. Biz gələcəyi düşünən, xalqı, millətə, ölkəyə faydalı olan şəxsiyyətləri yetişdirməliyik. Və bu mənada, deməli, beyin şəklini qoymuşuq ki, bura, siz də bu haqda öz düşüncələrinizi bildirə bilərsiniz. Baxın, müstəqil düşünməyi bacaran, öz fikrini söyləməyi bacaran insan əvvəlcə o biliyi toplamağı, deməli, əldə etməyi bacarmalıdır və ondan yaradıcı sürətdə istifadə etməyi bacarmalıdır. Başqa növbəti ki, tələbə, baxın, üçüncü tələbin göstəricisinə baxırsınız. Dünyamız informatika dövrüdür. Deməli, 2-3 yaşından uşaqlar artıq telefonlardan istifadə edirlər, kompüterlərdən istifadə edirlər. Bu mənada sabahın müəllimi əgər bunlardan özünün başı çıxmazsa, gələcək şagirdlərini informasiya kommunikasiya məkanına müstəqil daxil olmağı necə təbliğ edə bilər? Bu mənada da siz sabahın müəllimi olaraq buna hazırlaşmalısınız və bu mənada da bu prinsipi yaxından bilməlisiniz. Məsələn, burada maraqlı bir şey var. Axı biz dedik ki, müstəqil düşünməyi bacarmaq, amma sabahın müəllimi olaraq müstəqil düşünməyi özü də bacarasınız. Gəlir ki, burada maraqlı bir tapşırıq var. Ki, verirsinizsə, mən gələcəyim müəllimi kimi özüm bunları nə dərəcədə bacarıram? Siz sabahın müəllimi olaraq, gərək bu texnologiyadan istifadə etməyi bacarasınız gərək. Mən inanıram ki, siz deməli, informasiya, kommunikasiya texnologiyalarından istifadə edirsiniz. Müxtəlif saytlara girib oradan lazım olan məlumatları toplaya bilirsiniz və bu bacarıqlarınızı da gələcək şagirdlərinizə aşlayacaqsınız. Növbəti tələb, fəndaxili və fənlərarası inteqrasiya. Bu inteqrasiya müxtəlif cür olur, şagirdli və üfüqi formalarda fənlərarası olur və fəndaxili olur. Bunda yenə də biz bu hissəni silib sizin öz mühakiməvizə də verə bilərdik. Yəni, siz özünüz bu haqda fikirlər irəli sürə bilərsiniz, təqdimatlar irəli sürə bilərsiniz. Amma qısaca olaraq deyək ki, bugünkü dərsləri inteqrasiyasız, yəni digər fənlərsiz təsəvvür etmək mümkün deyil. Və burada yenə də bir maraqlı bir sual var, araşdırma sualı. Mən mühazirəmi yeni tip səviyyəsində qurmağa çalışmışam. Yəni, tələb ancaq qulaq asmasın, eyni zamanda düşünsün, özü də bir fikir irəli sürsün və sonuncu cümləyə baxırsınız, araşdırma sualı. Azərbaycan dil dərslərində hansı fənlərlə inteqrasiya qurmaq olar? Tövsiyəm, ev tapşırıq olaraq bunu hazırlayaraq seminar dərslərində müəllimlərinizə təqdim edə bilərsiniz. Bu da sizin yaradıcı işiniz ola bilər. Keçək növbəti tələb, şəxsiyyət yönümlülük nəzərə alınmaqla şagirdlərdə idraki fəallığa nail olmaq. Bəli, ənənəvi dərslərin ən pis cəhəti bu idi ki, müəllim avtoritar rolda çıxış edirdi, mən biliyim, mərkəziyəm, siz mənə qulaq asın, siz isə öyrənəcəksiniz. Amma indi müasir tələb elə deyil. Müasir dövr tələb deyir ki, şagird idraki fəallığa nail olsun, yəni onun idraki fəallığını ortaya çıxara bilək, özü düşünsün, özü qərar verə bilsin. Bu mənada, baxın, bizə verilən şax budur. Biz onu şəxsiyyət kimi yetişdirməliyik. Amma şəxsiyyəti şəxsiyyət edən, müstəqil düşünmək, öz fikirlərini söyləyə bilmək, münasibət bildirmək bacarlıqlarına malik olmaq deməkdir. Bu mənada biz bu uşağın həyat pillələrindən yüksəlməsini təmin etmək istəyiriksə, biz buna müstəqil düşünməyi, fəal idraki düşüncəyə sahib olmağı öyrətməliyik. Prinsiplərdən biri budur. Və növbəti prinsip, baxın, mən bunu sizin öz əhdərinizə bıraxıram. Şəkillərə əsasən, bir yaxın planda verilsəydi bunlar, bu şəkillərə əsasən, sizcə bu hansı prinsipin tələbləri ola bilər? Baxın, məsələn, yaxından görsək, müxtəlif dinlərə aid olan simvolları görürsünüz. Müxtəlif irqlərə mənsub olan insanların, yəni dünya ətrafında əlbir olduqlarını görürsünüz. Sevinən insan görürsünüz. Xoş münasibət, xoşbəxt ailə görürsünüz. Bunları sizcə hansı prinsipə aid etmək olar? Əgər mühazirənin əvvəlində diqqət etdirsə, mən o prinsipləri sadalayanda, yəqin inanam ki, sizin aranızda tolerantlıq, nikbinlik, humanistlik prinsipinə əsaslanmaq deyirsiniz yəqin ki, düzdür. Mən inanam ki, sizin aranızda bunları tapanlar var. Bəli, bugünkü müəllim məhz
Bu prinsipi de ön planda tutmalıdır. Bilirsiniz ki Azerbaycan tolerant bir ülke kimi bütün dünya için bir numuneye dönüb, Cənab Prezident İlham Əliyevin yeritdiyi siyaset, xalqımızın güzel adet ənənələri bizi dünyada bu mənada numunevi bir ülkeye çevirib. Ve eğer müəllim öz dərsində bundan istifadə etmirsə, sabahın şəxsiyyətini, vətəndaşını bu ruhda tərbiyə etmirsə, deməli, həmin dərsin vəzifələri yerinə yetirilməmişdir deməkdir. Bəli, nikfinlik. Bilirsiniz, bu da koronavirus var, müəyyən problemlər var, insanlarda təşviş var. Amma müəllim elə bir insan olmalıdır ki, şagird onun qarşısından çıxandan sonra həyata nikfin baxmağı, gələcəyə inanmağı yəni bilməlidir. O inanaraq çıxmalıdır, sevinərək çıxmalıdır. Bu iş düzələcək. Biz koronavirusa qalib gələcəyik şəklində rahat bugün danışa bilməlidir. Bu mənada bu prinsip de çox mühümdür. Növbəti prinsip, deməli, stimullaşdırıcı psixoloji dəstəyin təmin olunması. Baxın, ənənəvi dəstə müəllimin avtoritarlığı, yəni hökmü şagirdi müəyyən bir qədər sıxışdırırdı. Onun öz fikrini ifadə etməyə imkan vermirdi. Amma bu iki müasir dərs tələb edir ki, deməli, müəllim şagirdlə əməkdaş olsun. Şagird rahat olaraq öz fikrini söyləyə bilsin. Bilsin ki, qarşısında onun fikrini başa düşen, ona destek verebilen, ona kömek edebilen bir insandır. Bu mənada, bu skemlere fikir verseniz, emektaşlığın müxtəlif variantları olabilir. Şagird-şagird emektaşlığı, müəllim-şagird emektaşlığı, bu skemlerden yana valideyn-müəllim emektaşlığı, bütün bunlar şagirdi daha yaxşı dərk eləmək, eyni zamanda dərsdə şagirdə daha yaxından destek olmaq şansı verir. Müəllim, sabahın müəllimi, 21-ci əsrin müəllimi, buna diqqət etməlidir. Növbəti prinsip, deməli, pedagoji texnologiyaların imkanlarından yeni istifadə etmək. Sağ olsunlar, bizə bugün Qafqaz TV-nin əməkdaşları, rəhbərliyi gözəl bir şərait yaradıblar. Əgər bu texnologiyalar olmasaydı, bugünkü şəraitdə biz sizə bu bilikləri necə çatdırardıq? Və yaxud da mən müəllim olaraq bu texnologiyalardan istifadə edə bilməsəydim. Sizə bu biliyi necə çatdırardıq? Bu mənada 21-ci əsrin müəllimi pedagoji texnologiyaların imkanlarından bacarıqla istifadə etməyi bacarmalıdır. Və gördüyünüz kimi bu lövhə, bu şərait, kompüterlər bu bəs müəllimin bugün istifadə etməli olduğu və mütləq bacarmalı olduğu texnologiyalardır. Və müəllim növbəti mövzunun növbəti hissəsi nənə dedi ki, Azərbaycan dərslərinin planlaşdırılması mərhələləri haqqında danışacaq. Qısaca olaraq ümumi istiqamət verəcək. Bəli, planlaşdırma mərhələlərini iki istiqamət aparacaq. Bir ənənəvi dərslər üçün, bir də müasir dərslər üçün. Sual verə bilərsiniz ki, əziz tələbələr, müəllim, ənənəvi dərslərin niyə planını öyrənirik? Evet, bilirsiniz ki, belə bir misal var. Keçmişə daş atsan, gələcək səni topa tutar. Ona görə də biz keçmiş ənənələrdə biləcəyik və bugünkü dərsi də biləcəyik. Və sir deyil ki, bəzi məktəblərdə yeni mühasir tipli dərsləri vermək imkanı məhdud ola bilər. Onda siz həmin üsullardan istifadə etməklə yolunuza davam edə bilərsiniz. Ənənəvi dərslərdə planlaşdırma. Üç mərhələdə həyata keçirildi. Birinci mərhələ, deməli, tematik plan, tematik yaxud da illik plan. İkincisi, planlaşdırmanın ikinci mərhələsi, təqvimi tematik plan, yarımillik plan, bir də ki, gündəlik plan şəklində həyata keçirildi. Amma müasir dərsdə, kurikulumlara əsaslanan dərslərdə isə planlaşdırma iki mərhələdə aparılır, perspektiv plan, deməli illik plan, bir də ki, gündəlik plan. Və bunların ənənəvi dərslərin də mərhələlərini nəzərə salaq, nəzərdən keçirək ki, yəni biz müqayisə etmək imkanımız olsun. Ənənəvi dərslərin quruluşu aşağıdakı hükmüdür. Sinfin təşkili, sonra keçirilmiş mövzunun sorğusu, növbəti mərhələ keçirilmiş mövzu ilə yeni mövzunun əlaqələndirilməsi, yeni mövzunun izahı, yeni mövzunun möhkəmləndirilməsi və tapşırıqlarının verilməsi. Və bu mərhələlərdə nələrin sizcə görülə biləcəyi, sizə sual ola bilər ki, yaxşı müəllim, bu mərhələlərdə nə hansı işlər görülürdü, bunu sizə tapşırıram. Çünki yenə də biz şagirdlərə bilikləri müstəqil toplama, mənimsəmə və ya yaradıcı tətbiq etməyi tətbiq etdiyimiz halda, özümüz bunu etməriksə, deməli düz etməmiş olarıq. Bu mənada bu məsələləri xırdalamağı sizə tapşırıram. Və ənənənin təlimdə planlaşdırma zamanı aşağıdakı maddələr, plan nümunələri var burada. Sıra nömrəsi, mövzunun adı, əlaqədar mövzular və s. Və fəal təlimdə isə biraz fərqlidir. Tədris vahidi var burada.
Sonra mövzu, standartlar. Bakın, bu standartlar hakkında artık öğrenecek biz. Dövlətin tələbi var. Bizə konkret tələb qoydu və bu tələbi yerinə yetirməliyik. İnteqrasiya, resurslar, qiymətləndirmə və saat və vaxt miqdarı göstərilməklə. Yaxşı. Növbəti, bu deməli bizim 6-cı, 5-ci mövzumuzun ümumi mənzərəsi idi. Qısaca da olsa, yəni əsas maddələrə toxunduq. Prinsiplər, o prinsiplər nəyi tələb edir? Dərsin planlaşdırılması mərhələləri, ənənəvi dərslə yeni dərsin planlaşdırma mərhələlərini tanış olduq. İndi isə mövzumuzun 6-cı mövzudan qısaca bir xülasə kimi çatdırmağa çalışacaq. Deməli, Azərbaycan dərslərinin tipləri və formaları. Deməli, müasir dövrdə dərslərin haqqında, dərs tipləri haqqında müxtəlif fikirlər var, bölgülər var. Məsələn, bəzi alimlər onu 6 tipə, bəziləri isə 5 tipə bölür, bəziləri 3 tipə bölür və biz onu ümumi olaraq bir dərs əsaslarını diqqətimizə çatdırmağa çalışacaq. Professor Nəcizadənin fikrinə görə dərs tipləri aşağıdakılar 5 tipə bölünür. 1. Yeni bilik haqqında məlumat verən dərslər. 2. Yeni bacarıq və vərdişləri yaradan və mənimsədən dərslər. 3. Bilik, bacarıq və vərdişlərin möhkəlləndirilməsinə, tətbiqinə əsr olmuş dərslər. 4. Yoxlama dərsləri. 5. Mürəkkəb dərslər, yəni bunların qarışığından ibarət olan dərslər. Bu fikirlərdən biridir, yəni dərslərin tipləri haqqında. Növbəti bir fikir var. Tekuçevin fikri var. Onun bölgüsünə görə 3 dərs tipi nəzərdə tutur. Şagirdlərə yeni bilik verən dərslər. 2. Möhkəmləndirmən dərslər. 3. Yoxlama dərsləri. Fikir verdinizsə, siz bunların arasında bir müqayisə apara bilərsiniz. Oxşar şeyləri gördünüz. Bu isə artıq sizə aiddir və siz bunları özünüzlə müqayisələndirib və yaxud da göstəriləcək resurslara əsaslanaraq daha maraqlı fikirlər, daha geniş məlumatlarla təqdimatlar hazırlaya bilərsiniz. Yəni bu mənada sizə öz işinizi bilməlisiniz və bu işdə bu sahədə çalışmalısınız. Yenə də bizim alimlərimizdən Həsən Baliyevin dərslər haqqında, dərs tipləri haqqında fikirləri 3 tipə bölür. Yeni bilik verən dərslər, biliyi möhkəmləndirən dərslər, bir də tətbiqi dərslər. Və biz əsasən bu üçüncü 3 bölgü əsasında, yəni Həsən Baliyevin bölgüsü əsasında dərs tipləri haqqında ümumi məlumat verəcək. Birinci tip, yeni bilik verən dərslər. Yeni bilik verən dərslər adından məlum olduğu kimi, mən deməsəm də artıq siz yəqin ekranın tərəfində yadınıza salırsınız, adından görünür ki, yəqin ki bu dərsdə şagirdlərə yeni biliklər verilir, yeni mövzu öyrədilir. Buna həsr olunan dərslərdir. Düz fikirləşmisiniz. Mən düz fikirləşmisiniz. İndi isə həmin dərslərin mərhələləri. Bəli, bizim bildiyimiz mərhələlərdir. Sinifin təşkili, evə verilmiş tapşırıqların yoxlanılması, keçilən dərsin sorğusu və s. Deməli, yeni dərsin öyrədilməsi, yeni mövzunun möhkəmləndirilməsi və tapşırıqlarının verilməsi. Və yeni bilik verən dərslər üçün icmal nümunəsi var. Amma bu sadəcə olaraq siz üçün tanışlıq üçündür. Bir nümunədir. Amma siz sabahın müəllimi kimi bunu daha da öz təkliflərinizi irəli sürə bilərsiniz, filan eləyə bilərsiniz. Və ümumi mənzərə budur. İkinci növü bildiyimiz kimi biliyin möhkəmləndirən dərslərdir. Yenə də artıq burada yeni bilik verilmir. Verilmiş biliyin möhkəmləndirilməsinə xidmət olunur və buna bəzən çalışma dərsləri də deyirlər. Keçmiş ənənəvi dərslərdə bu dərslər bəzən çalışma dərsləri də deyirdilər. Və növbəti dərs növü tətbiqi dərslərdir. Amma tətbiqi dərslər çox genişdir. Onun özünün növləri var və bu belə bu şəkildə verdim, amma onu cədvəl şəklində sizə təqdim edirəm. Məqsədim də nədir? Yəni siz sabahın müəllimi olaraq dərsdə müxtəlif qrafiklərdən, sxemlərdən, vasitələrdən istifadə etməklə dərsi maraqlı etmək məcburiyyətindəsiniz. Çünki biz metodikanı öyrədirik. Əgər mən müəllim olaraq metodika dərsində bunu tətbiq eləmərəmsə, sizin ürəyinizdən keçər ki, ay müəllim, siz özünüz bilmirsiniz, tətbiq eləmirsiniz, bizdən nəyi tələb edirsiniz. Ona görə mən bunları tətbiq eləməklə sizə bir nümunə vermək istəyirəm ki, siz bunu daha yaxşı bacararsınız. Gəlin bir baxaq. Deməli, tətbiqi dərslərin növləri, ənənəvi təkrar dərsləri, proqramlaşdırılmış yoxlama ilə birləşdirilmiş təkrar dərsləri, proqramlaşdırılmış yoxlama dərsləri, yoxlama imla dərsləri, ifadə dərsləri, qrammatik inşa dərsləri, səhvlər üzərində iş dərsləri və də ümumiləşdirici dərslər. Artıq bəhs qutaranda, bölmə qutaranda bunlar aparılır. Bunlar bu mövzularda, bu dərslərdə nə hansı işlər görülməsi məsələsinə araşdırmaq sizə tapşırılır.
Çünki bizim TED dərslərimizin imkanı çox geniş deyil və məqsədimiz də o deyil. Məqsədimiz sizə ümumi istiqaməti verməkdir. Amma siz əziyyət çəkəcəksiniz. Bunlarda hansı işlər görülür və görülmüşdür və ya görülmüşdür, siz onları araşdıracaqsınız. Yaxşı, bir də ki, bildiyimiz kimi dərsin bu ənənəvi dərslərdə idi. İndiki interaktiv fəal dərslərdə isə 3 dərs tipindən danışılır. Bunlar bir induktiv dərs tipi, yeni bilik verən, bacarıq verən dərs tipidir. Əslində fikir verirsinizsə, bizim o öyrəndiyimiz Həsən Balıyevin bölgüsündə olan dərslərdən biridir. İkincisi, deduktiv, yaxud da bilik və bacarıqların tətbiqini möhkəmləndirilməsi dərsləridir. Hə, bu da sizə biraz tanışdır. Yeni bir şey deyil, amma bəlkə məfhum olaraq dəyişdirilmişdir. Və nəhayət üçüncüsü, qavuşuq tip dərslər, yəni həm yeni bilik verir, həm də bacarıqları inkişaf etdirən, yəni qarışıq tip dərs, qarışıq tipli dərslər, bu üç tip dərs öyrənilir. Yaxşı, indi biraz gəlin düşünək. Biz çünki şagirdləri düşünməyə sövq eləməliyik, fəal idraki, idraki fəallığa sövq etməliyik. Mən də onu sizə tətbiq eləmək istəyirəm. Gəlin biraz düşünək. Eşitdim, unutdum, gördüm, xatırladım, özüm araşdırdım, öyrəndim. Bu, məşhur ifadədir və o mənada sizi düşünməyə sövq eləyirəm. Baxaq görək, mühazirəyə əsasən klasteri tamamlayın. Sizdə sual ola bilər ki, biz ali məktəb tələbələrinə niyə məlum bu tipli suallarla müraciət edirsiniz? Mən bu tipli suallarla sizə ona görə müraciət edirəm ki, siz orta məktəblərdə dərsləyəcəksiniz və bu uşaqlara yeni tipli suallarla, yeni tipli çalışmalarla gedəcəksiniz. Siz özünüz bunlara hazırlamağı, bu tipli suallara cavab verməyi bacarasınız gərək ki, onlardan bunu tələb edəsiniz. Bu mənada, klasteri tamamlamaq, siz bilirsiniz, dərs tipləri, bəli, yeni bilik verən dərslər, yəqin ki, o sual işarələrinin yerinə tapdınız. Bəli, biliyi möhkəmləndirən dərslər, bir də təkrar dərsləri, ya tətbiqi dərslər. Mühazirəyə əsasən Venn diaqramı doldurun. Siz bu proqramla da, bu daha doğrusu diaqramla da tanışsınız və tanış olmalısınız. Bildiyiniz kimi, deməli, göy qrafada birinciyə xas olan keyfiyyətlər, yaşıl qrafada ikinciyə xas olan qrafalar, bunların kəsişdiyi qrafada isə ortaq nöqtələr, deməli, bildirilməlidir. Və növbəti, bu tapşırıq olaraq, bir nümunə olaraq sizə təklif edirəm. Növbəti məsələ, test tapşırıqlarda yazmalılar. Məsələn, test tapşırıqları var. Azərbaycan dərslərinin formalarına, tiplərinə hansılar daxildir? Bu ənənəvi testi, yəni test nümunələri görürsünüz. Və anlayışın çıxarılması, ifadə yazı dərsi, qramatik inşaat dərsləri, səhvlər üzərində iş dərsləri birlikdə nəyə əmələ gətirir? Bəli, bildiyimiz kimi, tətbiqi dərslərin növləridir və s. Gəlin düşünək. Mühazirəmizi tamamlamağa çalışırıq. Bugünkü mühazirədə yeni nəyi öyrəndim? Özünüzə bu sualları verərsiniz. Mühazirədə mənim üçün maraqlı olan hansı cəhətləri idi? Gələcək mühazirələrə daha hansı cəhətlərə diqqət yetirilməsini istərdim? Və sual verə bilərsiniz. Mənim, siz bu suallarla bizə niyə müraciət edirsiniz? Yadınızdasa biz Azərbaycan tədrisi metodikası elminin prinsip qanuna uyğunluqlarından danışmışdıq. Elmi tənqid azadlığı. Bəli, mən məlum olaraq, deməli, bu mühazirə haqqında sizin tənqidi fikirlərinizi öyrənməyə hazıram. İstəyər qarşımızda olan tamaşaçıların arasında olan pedagogların, istər tələbələrin, istər valideynlərin bu mühazirə haqqında hər hansı bir təklifi, çıxışı, tövsiyəsi varsa, deməli, Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının Facebook səhifəsi var, oraya göndərə bilərsiniz və biz də onları nəzərə alarıq. Yaxşı, bu mənada deməli, bir də ev tapşırıqları budur. Yəni, mühazirədə öyrəndiklərinizi göstərilən mənbələr əsasında zənginləşdirin və şifahi təqdimat hazırlayın. Əslində, bu şifahi təqdimatları mən dedim, ayrı-ayrı prinsiplər daha nəyi əhatə eləyir mənasında buna genişlənmiş şəkildə bir təqdimat hazırlaya bilərsiniz. Mövzulara dair qrafik və ya skemlər hazırlaya bilərsiniz, testlər hazırlaya bilərsiniz, bu da ədəbiyyatdır. Xüsusilə internet resursları, yəni sizə diqqətli olun. Siz bilirsiniz ki, bir daha kurikulum.az saytı var
bizim yeni mövzuyla alakalı olarak istediğiniz bir meseleni oradan araştırabilirsiniz. Geniş məlumatlar var. Siz bundan bir şey de sübut eləmiş olabilirsiniz ki, mən informasiya, kommunikasiya məkanına rahatlıkla daxil olabilirim. Mənə lazım olan məlumatı oradan götürüb işleyebilirim, təqdimat hazırlayabilirim. Eğer sen bunu bacarırsansa, sen sabahın məlumu olarak demək olar ki, işi bacaracaqsan. Mənə diqqətlə qulaq astığınıza görə təşəkkür edirəm. Ve size can sağlığı, ailenizi, özünüzü korumağa arzu edirəm. Teşekkürler. Videomuzu beğendiysə, beğen düyməsini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.